İnadakı mənzillərin 7/2 hissəsi 2 otaqlı. 7/2 2 otaqlı. Qalanı 1 otaqlıdır. Yəni 7-də 5-i qalır, 7-də 5-i də 1 otaqlıdır. 1 otaqlı mənzillərin 5-də 3 hissəsi, 1 otaqlı mənzillərin 5-də 3 hissəsi. Yəni 7-də 5-i 5-də 3-ə vursaq 7-də 3 alarıq hissəsi studiya tipli mənzillərdir. İstəydim bura. Binadakı studiya tipli 32 mənzildən beşi iki otaqlı olarsa. Deməli, bir otaqlılardan 73 32-dən çıxaq 5-i, deməli 27. Yazıq 32 - 5 = 27 dənəsi bu 73-ü -də təşkil edəcək. Qalan 5 dənəsi isə iki otaqlılardır. İki otaqlı studiyalar O şuradaki ifadələrdən hansı yanlışdır? İlk öncə baxaq. Deməli, əgər 27 dənə mənzil bir otaqlı studiyalardandırsa, 27-nin deməli 7-də 3 hissəsi 27 olan ədəd tapmaq üçün əlbəttə 27-ni 7-yə 3-ə bölmək lazımdır. 27-ni 3-ə bölsək 9, 9-u 7-yə 63. Deməli, ümumilikdə 63 mənzil var. 63 mənzilin 7-də 2 hissəsi, yəni 18 dənə iki otaqlıdır. 18 dən 2 otaqlıdır və bunlardan da beşi studiya tiplidir. Sonra 7 də 5 isə 1 otaqlı mənzillərdir. Deməli 63-ün də 7 də 5 hissəsi və ya 63-dən 18-i çıxsaq, deməli 45 mənzil də 1 otaqlıdır. Baxaq verilənlərə. Binada olan 2 otaqlı mənzillərdən 13-ü studiya tipli deyil. Bəli, 18 mənzili var idi, onlardan beşi studiy tipi lidir. Yəni 18-dən 5 çıxdıq 13 qalar, 13 studiya tipli deyil. Bu variant doğrudur. Binada 45 bir otaqlı mənzili var. Bəli, doğrudur. 45 bir otaqlı mənzili var. Mənzillərin 75 hissəsi bir otaqlıdır. Bu da doğrudur. Binadakı mənzillərin sayı 63-ə bərabərdir. Bəli, doğrudur. İki otaqlı mənzillərin yarısı studiya tiplidir. İki otaqlı mənzillərin xeyr. 18 dənə iki otaqlı mənzil var idi, onun 13-ü studiya tipli deyil, 5-i studiya tiplidir. Ona görə də bu variantımız doğru deyil. Yanlış olan variantı seçdik.